Azərbaycan televiziyaları gündən hər gün boş-boş bayağı şov verilişlər göstərməkdənsə, hakimiyyəti tərifləyən belə anormal verilişlər hazırlamaqdansa, elə insanları marifləndirən bir video çarxlar hazırlayardılar, insanlara çıxıb izah edərdilər ki, limit nə deməkdir, harda başlayır, harda bitir. Bu sözleri Kanal 13'e müsahibəsində Real Partiyasının icraçı katibi iqtisadçı Natiq Cəfərli deyib. İqtisadçı bu il birdən-birə smart qaz sayğacılarının daha köhnə tipli sayğacılarla əvəz edildiyini, lakin bununla bağlı xalqa heç bir açıqlama verilmədiyini bildirərək əlavə edib ki, bu və tətbiq edilən limitlərlə bağlı müvafiq orqana sorğu göndərsələr də aydın bir cavab ala bilməyiblər. Azərbaycan hökuməti limitləri aşağı saldı. Azərbaycan əhalisi də bunu tam izah etmədi. Azərbaycan əhalisinə tam izah etmədi. İkinci isə bir sayğac dəyişmə əməliyyatı oldu ki, bu il ərzində ölkədə. Heç kim də dövlətdən, hökumətdən bir nəfər belə çıxıb izah etmədi ki, smart sayğacları, yəni daha müasir sayğacları nədən köhnə sayğacılarla əvəz elədilər. Bu Azərqazda baş verdi əsasən. Bəzi elektrik enerjisinin bəzi istifadəçilərində də oldu, amma əsasən Azərqazda oldu. Hökumətdən bir açıqlama yoxdur bugünə qədər. İndi dünya müasirləşir də, artıq elə sayğacılar var ki, özləri internetə qoşulurlar. Sən telefonunla idarə edirsən, telefonla pul yükləyə bilərsən, pul telefonla baxa bilərsən həmin sayğacın vəziyyətinə. Bizdə müasirə yaxın smart sayğacılar var idi, onu çıxartdılar, atdılar bir çox yerlərdə. Və ənənəvi dədə-baba qaydası ilə sayğac gətirdilər, quraşdırdılar. Və insanlarda da haqlı suallar yarandı ki, bunu niyə quraşdırdınız? Bizə artıq qaz yazmaq üçün mü? Smartda heç olmasa mən bilirdim ki, pulum qutardı, qaz qutaracaq, gedib yenidən yükləyəcəm, gətirib sayğaca yükləyəndən sonra qazım olacaq. Bu birincisi bununla bağlıdır. İkincisi limitlərlə bağlıdır. Bugün Azərbaycanda limitləri aşağı salandan sonra, yəni bir neçə ay bundan öncə, insanlarda çaşqınlıq yaranıb. Və inandırım sizi, biz özümüz rəsmi müraciətlərdə göndərmişik dövlət orqanlarına. Hələ heç kim normal izah edə bilmir ki, əgər ilin ortasında limitlər dəyişdirilibsə, bu havaqdan sayılır. Bu köhnə dövrə aid edilirmi, edilmirmi? Bu həmin limit dəyişdirilən gündən mi hesablanır, yoxsa yanvarın birindən mi hesablanır? İki gün bundan qabaq bir rəsmi cavab aldıq, dedilər, ictimaiyyətə də açıqlandı bu, ki biz yanvarın birində sıfırlanacaq limitlər, kimdə bu baş verməsə, filan nömrəyə zəng eləsin, bir dənə də nömrə qoyublar. İndi siz təsəvvür edin də, Azərbaycanda, tək elə Bakı şəhərində 1 milyon 200 mindən çox qaz abonenti var, qaz sayğacı abonenti var. İndi siz təsəvvür edin ki, bunların bir telefon nömrəsinə, gündə 100 min adam, 50 min insan zəng eləsə, o telefon nömrəsində düşmək mi olar, cavab verəcəklər mi ona, verməyəcəklər. Yenə narazılıq yaranacaq, yenə ciddi şübhələr yaranacaq, əhali ilə dövlət arasında, dövlət qurumları arasında narazılıq artacaq. Yəni bu illərdir belədir və bugün baş verən o bizim izləyicilərimizi də haqlı narazılığına səbəb olan məsələ məhz limitlərin dəyişdirilməsidir. Və bu limitlərin dəyişdirilməsi böyük qarışıqlıq yaradır. Mənim öz başıma gələnim mən sizə deyə bilərəm. 3 gün bundan qabaq mən qaz sayğacına smart karta 30 manat yükləmişdim. Smart sayğaca yükləyəndə bunu 15 manat göstərdi. Zəng elədim, maraqlandım. Dedilər ki, bu limitlə bağlıdır. Limiti keçmişsiniz, ona görə yanvarın birindən sıfırlanacaq. Bax, belə qarışıqlıqlar var, ciddi problemlər var. Vətəndaşlarla normal izah eləyən bir dövlət orqanı yoxdur. Azərbaycan televiziyaları gündən hər gün boş-boş bayağı şov verilişlər göstərməkdənsə, hakimiyyəti tərifləyən belə anormal verilişlər hazırlamaqdansa, elə insanları marifləndirən bir video çarxlar hazırlayardılar, insanlara çıxıb izah edərdilər ki, limit nə deməkdir, harda başlayır, harda bitir, limit ilin ortasında dəyişibsə, bu limitlər ilin əvvəlinə aiddir, yoxsa yox, sıfırlanmasa nə etmək lazımdır, limitlərin sıfırlanması üçün kimə müraciət etmək lazımdır, bunu kim hesablayacaq? Bu suallar açıqdır və vətəndaş da gedir dövlət idarəsinin qapısını döyəndə ona cavab vermirlər. Bunun aradan qaldırılmasının ən yaxşı yolu illərdir təklif elədiyimiz məsələdir. Özəlləşdirmə, dövlət bacarmırsa bu işi, çəkilsin kənara, özəl sektora versin, vətəndaş da bilsin ki, dövlətlə yox, özəl sektorla üzbəüz qalacaq, heç olmasa bunu məhkəməyə versin, məhkəməni utsun. İndi Azərbaycanda Azərqazı, Azərışığı məhkəməyə verməyin də mənası yoxdur. Versən belə uda bilməyəcəksən də, dövlət şirkətini məhkəmələrdə udmaq
Çok çatdı.